Artıq yeni ilin gəlişinə sayılı günlər qalıb. Elə bu məqsədlə də paytaxtda bir sıra məktəbəqədər təhsil müəssisələrində və uşaq evlərində maraqlı tədbirlər keçirilib. Uşaqlar hazırladıkları nömrələri tədbir iştirakçılarına təqdim ediblər. Birlikdə izləyək. Bakı Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə paytaxtın bütün məktəbəqədər təhsil müəssisələri və uşaq evlərində bayram şənlikləri keçirilib. Belə tədbirlərdən biri də Binə qəsəbəsində Heydər Əliyev Fondu tərəfindən inşa olunmuş 343 sayılı körpələr evi uşaq bağçasında baş tutub. Olduqca maraqlı və əyləncəli şəraitdə keçən şənlik uşaqların böyük sevincinə səbəb olub. Uşaqların nümayiş etdirdiyi yeni il səhnəcikləri və rəngarəng rəqslər isə maraqla izlənib. Rəngarəng kompozisiya ilə davam edən bayram tədbirində uşaqlar şeirlər söyləyib, şən mahnılar və rəqslər ifa ediblər. Şənlik xoş əhval-ruhiyyə və əsl bayram ovqatı yaradıb. Balacalara əyləncəli anlar yaşadıb. Bayram hər bir evə, ocağa sevinç, xoşbəxtlik gətirsin. Hamımız sülh şəraitində xoşbəxt böyüyək. Yeni iliniz mübarək dostlar. Qoy bu yeni ildə bütün uşaqlar xoşbəxt böyüsün. Həmrəylik günü münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyətinin tabiçiliyində 346 bağça və 3 uşaq evi var. Zümrüd Tahir qızı, Teymur Hüseynov, ATV Xəbər.